Kamera değil mi? Deməli bu gün burada yaşmağımıza məqsəd nədir? 8 mart münasibətilə bütün qızları təbrik edirəm. 8 mart bayramı münasibətidir. Yani onda bayramı təbrik edirəm. 8 mart ümumdünya qadınlar günüdür. İlk öncə 8 mart nədir? 8 mart bayramı. 8 mart belə deyim də qara bayram. Yox, qara bayram deyil, kişilər üçün təbii ki qadınlar bizim üçün çox dəyərlidir. Qadınlar olsun, qızlar olsun. Yəni nə qədər söz desək də məncə azdır, amma yəni əsas məqsədimiz yəni onları doğrudan da bizim üçün dəyərli olduqlarını hiss etdirmək. Səadət. İlk gələndə elə mənə mediada çox şeyin yeri Səadət tanıdı. Ona görə Səadəti buradan 8 mart münasibəti ilə ürəkdən təbrik edirəm. Tarğan da dediyi kimi, mən də ilk dəfə bura gələndə Səadət hər şey yücədib mənə. Onu 8 mart bayramı münasibəti ilə təbrik edirəm. Bir-bir adlarının hamısına fərqli-fərqli şeylər demək olar, amma əsas məqsədi arzumuzun Kemal'im. Bütün kızlara hayatı boyunca hoşbəxt olmalıdır. Onu da yani bir-bir hamısını demeyeceğim. Mən hamısına şamil eləmək istəyirəm bu sözümü. Hamısının da səadət olsun, digərləri olsun. Hamısı bizim üçün yerləri fərqlidir. Hamısının da en az bir, iki, hətta elə kızlar var ki, üç ildən də çoxdur. Mediada birlikdəyik. Hamısı bizim üçün dəyərlidir yani. Səadət də hamısı. Lamiyə. Lamiyə. Bizim buruqbaşımız. Deməli, Lamiyə İlk çəkilişimiz Lamiyan olub bu vaxta kimi. Çox yaxşı çəkiliş bacarır. Gələcəyin müəllimidir. Gözləyin olmasaq. 8 mart münasibəti təbii ki, onun Lamiya makaron. Spagetti makaroni, mozzarella rigatoni. Təbii ki. Çatal bayramınıza nə təbii ki. Biraz dəcəl olsa da, biraz çılğın. Həmin arzulara qoşmaq istəyirəm ki, daim xoşbəxt olsun. Şəbnəm. Elvin'le olan söhbətdən sonra ona qarşı çox böyük hörmətim var. Onu mən deyəcəyim. Yəni düzdür, biraz rastladım mən düşündüm, amma halaldır. O cür Elvin'i əgər keçidə bilirsə, əsil 8 mart hədiyəsi ona düşür. Allah sana 8 mart hədiyəsi. Əli boşun, burası. Həyatım Şəbnəmə borcluyam. 5 yıl vardı Şəbnəmə borcluyam. Mənim kalkus fəninə keçdiyinə görə, onun da 8 mart bayramı münasibətlə sən bir təbii ki. Təbii ki, tanımıram. Şəbnəm də həmçinin bizim üçün mediada dəyərli olanlardan biridir. O da bizim gələcək müəllimlərimizdən biridir. Ona da uğurlar arzu edirəm öz karyerasında. Həmçinin belə. Yəni, sağ ol. Arzu. Çox gözəl yazmağı bacarır. Həqiqətən də Instagram səhifəsindəki o şeylər var ya, şəkillər paylaşır. Kodpast eləmək. Yox, kodpast yox. O Instagram Dream Graph'da paylaşdığı şəkillə altındakı yazıları həqiqətən oxuyuram. Cidden de çok süperdi. Aşağıda linki koyuram. Onu da 8 Mart münasibəti ilə ürəkdən təbrik edirəm. Aa, nə deyim, bilirsən sən? Yaxşı insandır. Onu da 8 Mart bayramı münasibəti ilə təbrik edirəm. Arzu da yani medyaya bir ildir qoşulub səfərim. Anəs də yani Arzu. Axır ondan. Yani təzə qoşulsa da medya. Təzə dediğim yani mənim üçün təzədir. Mən 4 ilimi tamamlamaq üzrəyim artıq medyada. Sən heçsən axsaqqalsın. Orada bir dənə saqqaş. O da gələcəyin bir müəllimidir. Ona da öz karyerasında uğurlar arzulayıram. Yəni bu arzularım da hamısı eminli 8 mart üçün deyil də. Yəni daim olaraq istədiyim, xətrinə çox istədiyim olsun. Yəni bütün qızlara hamısını arzulaya bilərim. Bir də təbrikləyirəm. Çox sağ ol. Aydan. Hələ ki üz-üzə gəlməmişik, amma onu da 8 mart münasibətə təbrik edirəm. Tağı, ay yox, bu deyil. Onunla da əlaqəm yoxdur, inanıram ki, yaxşı bir idi. Onu da 8 mart bayramı münasibətə təbrik edirəm. Tağı, Tağı da çox gözəl. Tanımıram demək olar, amma yəni də medya qoşulubsa ən azından, belə deyim də, medya təzə qoşulan hamını Natila xanım hamımızdan daha yaxşı tanır. Çünki indiyə qədər bəlkə də minlərlə uşaqla işləyib birlikdə olsun, nə bilim, Xəzər Universitetinin mediada olsun, əvvəlki iş karyeralarında olsun. Yəni, ən azından deməli, Aydan yaxşı bilir ki, onu bizim aramıza gətirib. Biz də yəni, bizim kimi seçilmişlərdən də özümüzdə biraz tərifləyirəm. Kəmalə. Qəşəng marağı və gözəl zarafatları ilə tanınan çox gözəl zarafatları var. Onu da 8 mart münasibəti ilə təbrik edirəm. Yaxşı bilir. Kəmalə ilə də 8 mart bayramı münasibəti ilə təbrik edirəm. Təşəkkür edirəm. Sonra da Novruz bayramı. Kəmalə kim bura qalır? Kəmalə də Arzun padruqası,
O arada bir şekil falan böyle de ne bileyim golle kasanı falan çizmiştim. Cemal'e Arzu ikisi de böyle medyada çok sessiz görünürler ama bence onların da kalbi ikisini çok büyüktü. Ben medyada demek olur hamle çok değer verirler. İkisi de bizim için çok değerli. Ona da uğurlar arzu. Sevinç. Bizim aksakalımız. Onu da 8 Mart münasibetiyle təbrik edirəm. Sevinç de kişi kimi. Sevinç de 8 Mart bayram münasibetiyle təbrik edirəm. Yapıyaq demək. Deməli Sevinç hakkında çok şey deyəmərəm. Təbii ki medyada ən birinci yani kızların arasında ən birinci çantlarının oldu. Yani hal-hazırda olan kızlarda, köşen kızlarda etmiş söhbət. Mən gələndə yani medyadaydı. Məndən də uzun müddətli medyada olan biridir. Sevinci demək olar çox yaxşı tanıyıram. Yani sən də o kadar arasın. Mən bilmirəm deyəcəklər, nə olmaq istəyirsən falan. Neyliyəsən, nə olarsın. Böyəndə nə olarsın falan. Yani əsas odur ki, uğurlu kariyeran olsun ən birinci. Yani xoşbaxt ailən olsun. Mən yanımda da birinci dəfə sənə falva baxmışdım. Mən birinci kursun yanvarı idi. Hamı kuaf edəm. Yox, ikinci kursun yanvarı idi, hə. Fala baxmalıydım, onda sənə fala baxmışdım. Demişdim ki, ərin səni döyəcək, gələcəkdə falan da. Yani universitet keçibdir, onları zarafatla demişdim. Yani onlar beynindən çıxar, ərin döyməyəcək. Çünki evlənməyəsin, evdə qalasın. Neyse, çox qarşıdır. Neyse, təbii ki, İradə. Gələcəyin müəlliməsi. Sizə səslənirəm. Sizi qadınlar münasibəti ilə... Ay, mənim cümlə qalmıyorum. İradə, səni də ürəkdən təbii ki... İradənin də 8 Mart bayramı münasibəti ilə təbrik edirəm. İrad oğlan adıdır, İradə. İrad ne, kimdənsə İrad. Ama sonra irade edirsən onu. Sonra irade. İradəsi o kadar güclü olur ki, o onun irad tuta bilmir. Oy, daha necə də möhtəşəm. Hörmət. Ben de edirəm. Tamam İradə. O da bir gələcəyin müəllimidir. Ona da təbii ki, gələcəyə kimi uğur ararız buyuram. Yəni, hamı özündən asılıdır, gələcəkdə kariyerasını necə qurmaq istəyir, nə bilim. İndi 3-4 ildən sonra, 4-5 ildən sonra hamı fərqli-fərqli yerlərdə olacaq. Yəni, belə videoları izləyəndən sonra adama dəyərli gəlir də belə bir şeylər, hal-hazırda olan Abu-Abu olsun, medianın kollektivi olsun. Yəni, onları demək istəyirəm. İradə də yəni o kollektivdə bizim aramızda olan biridir. Bizimlə birlikdə olduğuna görə İradə təşəkkür edirəm. O da 100% bilirəm ki, bizə təşəkkür edir. Yəni, xoş İradə. Deyilməz, təbrik edirəm. Ləman. Onu da 8 Mart münasibəti təbrik edirəm. Ləman da təzə gələnlərdən biridir. Onu da bu yaxınlarda tanışıram, yaxşı biridir. Onu da 8 Mart bayram münasibəti təbrik edirəm. Ləman ikinci kursla tanıyıram. Daha doğrusu Ləman ikinci kurs olandı. İndi üçüncü kursdur, biridir də yəni. Biridən biraz çoxdur falan. Nəsə, boş verin. Nə edirsən, ne babişinə baxın. Ləman da media təzə gəlib. 2-3 həftə olar da bu semestr başlayanda. Bu semestr, yəni dediyim 2019-un semestri. Bu videonu ola bilər ki, gələcək illərdə, gələcək nəsilləri izləyə bilər. Onda biz ucu axsaq qalmış. Yəni bu videonu izləyən ümumiyyətlə demək istəyirəm. Mən öləcəm. Mən bayramı təbrik edirəm. Elvin ölüb, yəni o bayramda təbrik edirəm. Ləma, sən də bayramı təbrik edirəm. 8 Martı da qarşıdan gələn Novruz bayramında Elvin deməli. Əsas odur, yeni il. Yeni il. Qurban bayramı. Qurban kəsiblər. Yəni, Ləma, sən də bayramı təbrik edirəm. Daima xoşbəxtli yarışıdır. Ən möhtəşəm təbriki gözləyirəm, Nateva xanım üçün. Nateva xanım bizim üçün doğrudan çox əzizdir. Nateva xanım, bu videonu da siz izləyirsiniz inşallah. Biz montaj eləyə bilsək, çatdıra bilsək. Yəni, izləyirsinizsə də məni montaj eləmişdir videon. Bizim üçün çox əzizsiz təbii ki. Bir söz var ya, anadan sonra əsas müəllimdir yəni. Mən deyim ki, birinci sinifdəki ibtidai sinif müəllimim mənim üçün çox dəyərli olub. Çünki mənə çox şey öyrədib. Həddindən artıq çox şey öyrədib. Bir də yəni Natella xanım dəhşət çox şey öyrədib. Mənim iş həyatım olsun, kariyeram olsun, universitet olsun. Bundan hamısının Natella xanımın çox böyük əməkləri vardı. Yəni bizim belə inkişaf eləməyimizdə olsun hər bir şeydə. Natella xanım da ona görə çox-çox təşəkkür edirəm. 8 Martını da təbrik edirəm. Bizim üçün çox dəyərlisiniz Natella xanım. Əsas yəni 8 Martdır. Yəni bunu demək istəyirəm ki, daima yəni bizim üçün dəyərli birisiniz. Təşəkkür edirəm. Natella xanım bizim hələ ki çox şey öyrənməyimizdə əsas səbəbkar Natella xanımdır. Mən bura gəlməmişdən qabaq düzdür, Photoshop bacarırdım, amma o qədər də professionalca bacarmırdım. Professionalca dedikdə, yəni bəzi şeylər bilmirdim. Bura gəldikdə özüm biraz da gəlişirdim, o da Natella xanım sayəsindədir. Həmçinin şəkillərdə o kəsmələr zadda, onlar çox şey, yəni orada burada Natella xanımla öyrəndim. Həmçinin də mən əvvəl çəkəndə fotoaparatla avtoda çəkəndim.
çekirdim. Amma bura gəldikdən sonra öyrəndim ki, biz avtomda çəkməli deyilik, manualda çəkməli. Nə? Yəni, Natura xanımın əziyyəti bizim üstümüzə həqiqətən çoxdur. Onu ona görə ən çox onu təbrik edirəm. Sizin Natura xanım 8 mart münasibəti ilə ürəkdən təbrik edirəm. Natura xanıma nə desək azdır. Həqiqətən bizə çox şeyləri öyrədib. Yəni, telə çox uğur qazanmamışam, amma biraz da olsa bu universitetdə o qazandıqlarım uğurun Natura xanımın sayəsindədir. Məni həyat başa salıb. Yaşıqda 8 mart bayramı. 8 mart bayramı münasibətlə təbrik edir. Mikrofonu takmamışam. Həyat qısa gəlməz bu. Həyat oyunu. Amma medyanın qızlarına dəyək. Videonu çəkmədiyimizdə məqsəd olur ki, maraqlı bir gün keçirtməkdir, yəni özünüz üçün, sizin üçün. Yox, zarfat edirəm. Videonu çəkərək, yəni sizə öz düşüncələrimizi deməyə çalışdıq, yəni deyə bilmədiklərimiz olsun, fərqli hisslər olsun falan. Yəni onları çatdırmasaq da bilin ki, bizim üçün çox dəyərlisiniz və başınızdan Natura xanım olmaqla hamınızı təşəkkür edirik ki, nə yaxşı ki varsınız, hamınızı can sağlığı arzulayıram mən öz adımdan. Əsas yəni can sağlığıdır, bir də xoşbəxtlikdir, qalan hər şey yəni özü sonradan gələ bilər. Mart gəlir. Amma mən də ay günüm yaxınlaşır, onu da deyəm. 8 martdan 20 gün sonra yazılmışlar. Mən də ümumi olaraq medianın üzvlərinə səmimi qəddə təbrik edirəm, can sağlığı uzun ömür arzulayıram. Amma səmimi olmayandan sonra səmiyyətsiz olan neysə cümlə yox. Şimdi medianın xanımlarını 8 mart, obruzlu idi, 8 mart. Yeni il. 8 mart bayram münasibəti ilə təbrik edirəm. Mən indi öz təbrikimi demək istəyirəm. Düzdür, orada qısa-qısa hər kəs təbrik dedi. Rüfət dediyi kimi, tam ürək sözlərimizi orada deyəməsək də, burada demək istəyirəm ki, hər birinizi 8 mart münasibəti ilə təbrik edirəm. Hamınıza uzun ömür, can sağlığı hazırım. Bu şablon mesajlardır. Sonra onu demək istəyirəm ki, həqiqətən də media biz üçün çox səmimi bir ortamdır. Yəni biz burada bəzi uşaqlarla, qızlarla... mən nə danışıram? Yəni bir sözlə, bu ortam çox səmimi ortamdır. Yəni hamınızı səmimi qəlbdən təbrik edirəm. Hamınız bizim üçün dəyərlisiniz, bizim qadınlar hər kəsin baş tacıdır. Yenə də hər birinizi təbrik edirəm.